Salam hörmətli dinləyicə, bugün biz sizinlə kənar müəssisələrin xidmətini keçirik. Sənədlər oradan kənar müəssisələrin xidməti 76-dır. Burada fikir verirsiniz, 60 da yaza bilərsiniz, 76 da yaza bilərsiniz. 60 seçmişiksə 60 olur. Kreditdə biz debitimizi yazırıq. Proqram avtomatik olaraq beləni göstərir. 76'ya baxaq. 76.1 bunu bağlayalım. Burada biz fikir veririk. Qaya mətbuat yayımı məsəl üçün. Yani debitdə biz ödədiyimiz pullardır. Yəni ki 30, 40 vs. Burada onu göstərir ki 19 manat 26 qəpik biz debit işləmişik, amma kredit işləməmişik. Nəyə görə ödədiyimizi işləməmişik. Ki, kredit 50.1, debit 76.1. Nə qədər bu qədər. Amma nəyə görə biz ödəmişik, onun kreditini biz işləməmişik. Gəlin indi biz işləyək. Həmin bunu seçirik. Sənədlər, cənab məsələlərin xidməti. Artıq birini seçmişəm, əldəymişim. 76-ya işləsə, rahat olar. Ona görə mən elə 76-ya işləyirəm. Seçirəm burada. Baxıram, məsəl üçün, qayanı götürək. Qayadır birinci növbələ. Bunu mən İşləmişəm 76, 26 bizim xərcimiz 26-dır. Enter vururam. Nə idi? Qaya mətbuat yayımı. Yəni bizə qəzet gətmişdi. Abunə haqqı olub. Burada əsas bölməni seçirik. Yəni haradır? Məbləğ 29 manat 26 qəpik. Məbləğ. Burada əlavə dəyər vergisi yox deyəni yazmırıq. Yəni əlavə dəyər vergisi tətbiq eləmir. Bunun hamısını biz bir dənəsinə burada doldura bilmərik. Bunu ancaq birini bir dənəsinə gedir. Hamısını beləncə biz doldura bilmərik. Yəni. Yekun göstərir bu qədər. OK vururam. Pravisti. Deyir, dokument keçmədi. Nəyə görə keçmədi? Biz buradan yadımızdan çıxdı ki, yerinə yetirək onu düzəldi. Deməli, 76-ya getirəm, seçirəm qaya mətbuatı. Burada əsas müqaviləni seçirəm. Mən burada adını seçməmişdim, deyəni ona görə getməli. Diqqətli olun, ola bilsin, belə bir səhvlər ola bilsin. Qaya mətbuat yayımı seçdim. Adını hansı idi bizdə? OK vurub, pravisdə eləyirəm. Getdi. Baxırıq. Birdən yeniləyirəm mən. Təzələ klonqasını vurub. Görür ki, qaya mətbuat yayımı kreditin işlədi. Sonra baxaq görək burada. Ola bilsin ki, burada adı olmasın bizdə. Məsəl üçün, yasamal telekommunikasiya xidməti tutalım. Yoxdur adı burada. Bunu artıq bağlayaq, işlədik. Gedirik sənədlər, təzəsən əlavə eləmək üçün. Vurəm 76, seçirəm, gedirəm 76-da yasamal telekommunikasiya. Qamuna xidmətdə müqavilə. Bunu xərci 20-yə silmişəm. Enter. Burada məndə göstərilmiş iş xidmətdir. Yəni, bu tərəfdən
nə puludur, a bu nə puludur. Rabitə də yaza bilərsiniz. Yəni burada yəni bir yerdə qeyd edib rabitəni də əlavə edə bilərsiniz. Məbləğ 1610 manat 40 qəpik. Sizə çek veriləcək. Həmin çekə əsasən doldurub biz tutalım bizə çek veriblər. O çekin əsasında dolduran məbləğ göstərilir və ayrıca da əlavə dəyər vergisini də göstərir. Bu bağlı yazıb ki, əlavə dəyər vergisi 245 manat 60 245 manat 65 qəpik. Enter. Enter. Bax, 20. Burada yaza bilərsiniz. Tutalım ki, danışıq qiyməti. İndi hər nəyə görədirsə bu. Bu rabitədir. Yəni, OK vurdum. Keçdim. Yenilədim bunu. Bizdə fikirlərin yarandığı yasama telekommunikasiya xidməti onun krediti. Sonra gəlin götürək bu 14 manat Xətai telekommunikasiya xidməti. Bunu qoyuram 76-ya. Seçirəm burdan Xətai telekommunikasiya xidməti müqavilə xərcə 20-yə silirəm göstərmiş xidmət abunə haqqı məbləğ 14 manat OK vuram getdi bunu yeniləyirəm. Bunun kreditində işlədi. İndi isə gəlin ki, yenə mərkəzin eləyə yazaq. Buradan 76-nı seçirəm ki, yenə mərkəzi. Əsas müqavilə. Xərcə 20-yə silirəm. Xidmət. Digər məsrəflər, bu digər məsrəflərdir, buna dəqiq yazmaq lazım. Məbləğ 400 manat. Burada əlavə dəyər vergisi yoxdur, yəni elə OK vurub, provisti eləyirəm. Baxırıq, hamısı kibirin düşürüb bura, yəni. Yeniləyirəm, təzələm. 400 manatı da işlədik. İndi gəlin suya baxaq. Debitdə olanlar, onlar bizə borcu, kredit isə bizim onlara borcumuz. Bizə xidmət göstərdilər, yəni 30 manat biz onlara verməliyik. Nəyə görə vermişik, biz onu baxmalıyıq. İndi baxaq görək, burada nədir? 25 manat 42 qəpik ki, verib bankdan yəni ödəmişik. Su puludur, azar su. Bankdan 4 model 8 qəpik isə ödəmişik əlavə dəyər vergisinə. Ki verir, burada ayrı-ayrı göstərilib, yəni azər su, su pulu və ƏDV pulu. Biz onları ayrı-ayrılıqda yazmışdıq dəstərimizdə. Biz bunun kreditini işləməliyik. Gedirəm sənəddə, kənar şəxsə xidmət, qoyuram 76-nı. Oradan seçirəm azər su, müqaviləni seçirəm, xərcə 20-yə silirəm. Burada xidmətdir, çünki bizə xidmət göstərir. Burada baxırıq, su xərci yoxdur bizdə, əlavə edirəm. Su xərci. Çünki ilin axırında mənfəəti hesablayanda bizdən bunları hamısını istəyir. Ona görə də biz gərək bunları düzgün yazaq.
Rabitə xərcin ayrıca, su xərcin ayrıca, işıq xərcin ayrıca, bütün xərcləri ayrı-ayrı yazın. Məbləğ nə qədər idi? 30 manat belənçi idi. Əlavə dəyər vergisi isə 4 manat 58 qəpik. Deməli 30 manat cəmi biz pul ödəmişik, onun 4 manat 58 qəpiyi əlavə dəyər vergisidir. OK, bura bu da göstərə bilərik su pulu ƏDV ilə birlikdə məsələn. Yaza bilərik. Yeniləyirəm. Qeyd krediti gəldi düşdü bura. Dərsin sonuna çatdı. Diqqətinizə görə çox sağ olun. Gələn dərslərə görüşürük.